Ağa Mirzə özündən çıxdı. Bozar məginən. 95 bahisinin də. Ortalıq bir-birinə qarışdı. Ağlam qarışıb bir-birinə bu dağın meyxanada. Kim nə istəyir elə edir. Ağa Mirzə kimə hansı qadağanı qoydu? Sən qadağı qoyuruq demək ilə meyxana. Bu liderlər qabağda gedənləri də heç tapmaq olmur. Ustad meyxanaçı hansı həmkarına barmaq silkələdi? Çoxları adını xiridar qoyub, çoxları. Rəqibləri sındırmaq üçün tutur. O, kimə yerini göstərdi? Abi, girmir axı bu sözlər bura. Qocalıb başı işləmir. Təkrar eləyənlərin ən çoxudur mənəm. Videoya keçməzdən əvvəl bu cür videoların davamının gəlməyini istəyirsinizsə, videonu bəyənməyi və bildiriş butonunu açmağı unutmayın. Ağa Mirzə özündən çıxdı. Bozar məginən. 95 bahisinin də. Ortalıq bir-birinə qarışdı. Ağlam qarışıb bir-birinə bu dağın meyxanada. Kim nə istəyir elə edir. Ağa Mirzə kimə hansı qadağanı qoydu? Sən qadağı qoyuruq demək ilə meyxana. Bu liderlər qabaqda gedənləri də heç tapmaq olmur. Ustad meyxanaçı hansı həmkarına barmaq silkələdi? Çoxları adını xiridar qoyub, çoxları. Rəqibləri sındırmaq üçün tutur. O, kimə yerini göstərdi? Abi, girmir axı bu sözlər bura. Qocalıb başı işləmir. Təkrar eləyənlərin ən çoxudur mənəm. Meyxana camiyəsinin ən təcrübəlisi, illərin söz ustadı Ağa Mirzə həmkarlarını bir masa arxasına toplaşaraq problemlərdən çıxış yolu tapmağa dəvət etdi. Ulan, qarşısını almaq lazımdır. Qarşısını almaq üçün də kömək lazımdır, qüvvə lazımdır. Qüvvələr yoxdur. Mən lazım olanda 6 nəfəri, 7 nəfəri bir yerə yığa bilmirəm. Mümkün olmur. Biri deyir işim var, biri deyir xalam gilə gedirəm, biri deyir daim gildəyəm. Bunu həll eləmək üçün yığışıb oturmaq lazımdır. Bu liderlər qabaqda gedənləri də heç tapmaq olmur. Oturaq bir söhbət edəyək, neynəyək, çalışırıq, vuruşuruq. Bir təhər yenə saxlamışıq dəməyxananı. Neynəmək lazımdır bu? Gəlmirlər, o, yaxşı deyənlər, belə deyək, yaxşı meyxana deyənlər, sözü bilənlər gəlmirlər. Amma nəsə etmək lazımdır, dayanmağa da olmur, axı siz indi meyxananın aqsaqqası bir nəsə sərt qoymalısın, ən azından bir qadağa qoymalısın, çap, bunu eləməyin. Valla, qadağa qoymaq üçün adamın əlində bir güc olmalıdır. Mən buna necə deyim ki, sən qadağa qoyuruq demək ilə meyxana. Sosial şəbəkədə məşhurlaşan meyxana deyənlərin əlindən dad edən sənətçi əsəblərini cilovlaya bilmədi. TikTok bir yandan, canlılar bir yandan, çağrılmamış meyxana deyənlər məclisdə bir yandan, kim nə bilir, bəhir tutanlar bir yandan. Əşi, bəhir deyə bilirsən atam qərdəşim, elan verginən ki, mən bəhir deyirəm. Bilək neçə nəfərdir, çağıraq, 10 nəfər, deyin görək bəhir. Heç nədən razı olmadı. Bəhirlər də neynirlər bu dağıyı? Bir dənə bu bəhirin arxasına bir dənə quyruq bağlayırlar, bu da təzə bəhir. Yəni, yaxşı, bəhirlər yaxşıdır, mən də xoş deyirəm, xoşuma gəlir. Amma harada oldu olmaz da, bu bəhir tutanların 95%-i. Rəqibləri sındırmaq üçün tutur. 95 bahisinin də səri bəhrində super iştirak eləyə bilmir. Xiridarları diqqətli olmağa səsləyib, gənc meyxanaçıların əlindən cana doydu. Çoxları adını xiridar qoyub, çoxları. 80%-i, 85%-i, mən xiridaram, mən xiridaram. Qapıya tutursan ki, ay can alan candır məhəlləmizdə, sonra da xiridallığa baxırsan. Biri durur, deyir, bunlar da hardandır məhəlləmizdə.
Axı bunlar oradandır məhə. Həmin xeridallar durur əl çalır. Abi girmir qafiyaya axı. Neyir qardaşım onu bir... Mən Allah'ın dostum bəzi cavanlarla qorxuram meyxana deməyə. Nə tutursan qafiyə? 40 dəqiqə uzata bilirlər. Və mən tutduğum qafiyədə 9 dənə, 8 dənə, 10 dənə, 15 dənə söz var. Məsələn üçün. Atın yerinə ot deyirlər. Alınmır qabir, neyin yəsən? Həmkarlarına dərs keçdi. Sabahdan küçəklə xiridallar üstümə ki, özün ne demişsən? 20 il bundan qabaq ne demişsən? 40 il bundan? Bilməmişəm, demişəm, bilməmişəm. Da bugün o gündə dövür axı meyxana. Gəlin neçə dənə söz var. Mən 40 dəfə sport ediblər mənə. Qafiyyə tuturam ki, adam gərək hər adama dəstək olsun. Dəstək olsun. Əkinəm. Eynən bizə nabı söz salırlar. Danışa da bilmirsən. Yerdən də xiridallar əla, əla. Tesbey olsun. Ay ki, tesbey qafiyyəyə girmir. Ək qafiyyəsinə girmir. Bey olsun. Bey qafiyyəyə girmir. Tutmuşuq dəstək olsun. Əkinən deyək də 10-dan 14 dən söz deyək ki, söz deyişir, başqa qafiyyə deyək. Hələ odur ki, 40 dəqiqə uzatmalıyıq biz bu meyxananı. Hansı ilə danışım, hansı ilə danışırsan, pis olursan. Danışırsan, pis olursan. Meyxana deyəndə, təkrarını kimin tutursan, oldu sənlə düşmən. Atam qardaşım, mən deyirəm təkrar. Mən deyirəm. Bəlkə təkrar eləyənlərin ən çoxudur mənəm. Gəl çalışı gün eləmiyor gün bə. Heç olmasa sənim təkrarımı mən tutanda dəy, bozar məqinən. Bozar məqinən. Mənəm prinsipin qalmasın. Denən düz deyirsən. Görün kimlərdən misal gətirib kök sötürdü. Mən bir dənə aydın xırdalanını gördüm ki, Hasan tuturduq təkrarını bir dənə belə eləyirdi. So, bir dənə boynu bal günə ki, təkrarduq, tardı getdi də. Sənə mənim nə prinsipim var, nə düşmənçiliyim var. Allah rəhmət eləsin Vahidə. Hansı bir işlər ki, bizə bəllidir, üstünü vurma, yaman əngəllidir. Valla mən baxıram bu toylara da, xiridallar yığışı buraya, xiridallar. Girməyən sözü bir dənəsi tutmur. Tək-tək olur işlərində. 5%, 6%, 10%, 100%-i yanında 10% heç görsənmir. Qardaş, olmaz da demiyə göndə. Meyxana ona görə düşüb pis vəziyyətə. Həm qafiyə olmayan sözlərdən istifadə edən meyxanaçılar Ağa Mirzənin səbir kasasını doldurdular. Ya tutursan tut, mən sənə üçün laf ulduzlardan da neçəsini sayaram. Nə tutursan tut, 40 dəqə deyəcəklər meyxana. 40 dəqə. Ulduzlardan da sayaram. Abi, girmir axı bu sözlər bura. Təkrar qalsın bir yana. Mən qafiyə tuta bilmirəm ki, dolanmısan gəlmisən, yubanmısan gəlmisən, inanmısan gəlmisən. Biridir qurdalanmısan gəlmisən, biridir arxalanmısan, biridir paltalanmısan gəlmisən, biridir pudralanmısan gəlmisən. Ay, qardaşım, bunlar girmir axı qafiyə. Mən əziyyət çəkirəm meyxana deyəndə. Mən çalışıram düşən sözləri deyim, bunları deməyim. Hər şeyi gözə alan söz ustadı tənqidlərə ara vermədi. Sən mən düşmən eləyicə sənə meyxana deyənlərlə də xeyridallarla də. Mən deyirəm, gəlin bir yaşə gün, girməyən sözləri deməyə gün. Bu meyxananın yaxşılığı üçün, yəni siz söz demirsiniz? Mən səhər gör nələr yazacaqlar mənim üçün. Deyəcəklər, qocalıb başı işləmir. Ha, demişəm, cavanlıqda mən də demişəm. Vaxtım olub, 10 qat bundan pisini demişəm. Çalışa gün deməyə gün də, nə olar? Bundan sonra demiyor gün. Ağa Mirzə danışdı, biz yayımladıq. Söz əhlindən kiminsə Ağa Mirzənin fikirlərinə iradı olsa, biz onun da mövqeyini yayımlamağa hazırıq. Təki doğru və mənalı söz alqışlanıb, misal göstərilsin.